Hər vaxtınız xeyir. Bu günəlik sizlərə dadlı, ləzzətli almalı kekin hazırlanmasını bölüşürəm. Almalı kek sevənlər, mütləq videonu yadda aşağı alın. Hazırlamaq istərkən axtarıb tapmaq sizə asan olsun. İnanın, bişərkən evi bütün qoxusu bürümüşdü. Gəlin birlikdə hazırlanmasına baxaq. İlk evə qaba yumurta əlavə olunub qarışdırılır. Üzərinə şəkər tozu əlavə olunub şəkər əriyənə qədər təkrar qarışdırıldı. üzerinə ərimiş kərə yağı süd əlavə olunur. Sonda qabartma, vanilin, un əlavə edilir. Hazır olan kütləni kənara alıb alma qarışımı hazırlayaq. Qabığı soyulub xırda doğranmış almanın üzərinə qoz, şəkər tozu, darsını əlavə olunub qarışdırıldı. Əsmər şəkərin üzərinə darsn əlavə olunur. Çiç qalbinin üzərinə yağlı kağız sərib, hazır olan kütlənin yarısı stəsə əlavə olunur. Almalı qarışımı orta hissəsinə yerləşdirib, əsmli şəkərlə bəzəyirik. Sonda qalan kütlərini də üzərinə əlavə edib, almanı əsmli şəkəri yerləşdirib, əvvəldən qızdırılmış sobada bişirilir. Artıq kekimiz hazırdır. Tam soymağını gözləyək. İstəyə görə üzərinə şəkər pudrası, süd qarışımı əlavə edə bilərsiniz. Süfrəyə verək. Videonu görənlərdən əməyə hörmət olaraq videonu bəyənməyi, yaxınlarınızla bölüşməyi, yorumlərinizə yazmağı unutmayın. Hələlik